Herkese selamlar dostlar. Benimle yeni bir vloga hoş gelmişsiniz. Bu vlogu hafta sonu vlogu yaxud da bir kafa tatili vlogu kimi düşünebilirsiniz. Onunla birlikte kəndə gəlmişik və bu hafta sonunu özümüzə ayırmağa qərar verdik. Biraz kəndin sakinliyində kafamızı dinləmək istəyirik və bu vlogda mənimləsiniz. O zaman vlogumuz başlasın. Evet arkadaşlar, yemeği falan yedik, hazırlaştım yani üstümü değiştim ve Gözden gedirik. Gözden bu arada orada evimizin arkasını bildiğiniz. Evet, biraz gidelim Gözden'le. Hadi bakalım. Ne bileyim? Neyse aslında yaxşı olardı, tam korkuram. Ne bileyim? Yok da. Neyse, haftada minenmedik. Səhər minərik. Şu an Gözəndə yürüyüş edirik. Ya bir tane bunun güzelliğine bakın. Şu an manzaram efsanedir yani. Gözən hakkında bir küçük, yani bilenler zaten bilir, bilmeyenler için de məlumat verim ki, Gözən dağı aslında vulkan nəticəsində yaranıb. Yani vulkan püskürüb və daha sonra üstündən hava şəraiti falan keçib və sonunda bu dağ olub. Bunu digərlərindən fərqləndirən, yəni o tərəfdə də dağlar var. Digərlərindən fərqləndirən odur ki, yəni ətrafında heç bir dağ yoxdur. Yəni sadəcə bir dənə budur. Əlavə dağ yoxdur. Hündürlüyü, nisbi hündürlüyü 250 metrdir. Mütləq hündürlüyü də 858 olmalıdır. 858 metr olmalıdır. Dəniz səviyyəsindən yəni 858 metr yüksəklikdədir. Belə, bir də içi boşdur bu arada. Yəni qışqırsaz səsiniz echo verir. Məsəl üçün. Şu an bir dənə şey diyeyim. Evet. Bilmirəm daha geldi mi? Yani çok müthiş görünür hakikaten. Muhteşem manzarası var. Böyle biraz da böyle saçım. Bu arada kendisi qorukdur, yani Avey qoruğu tarafından qorunur. Böyle. Kadar. Həmçinin Gözən dağı Qazağın simvolu olaraq da götürülür. Yəni Qazağın simvol olaraq baxsanız at ya da Gözən dağı göstərilir. Hətta Səməd Vurğunun bir qoşmasında da Gözən dağı ilə bağlı yazıbdı ki, göylərə baş çəkir Gözən dağı, axşam açıq olur ayın qabağı. Bizim gəlinlərin bayram qabağı, fəsəli yaymağı yadıma düşdü. Belə bir bənd falandır. Bir bənd deyil aslında da Gözənlə bağlı bir bəndidir. Belə, məncə aşırı qəşəngdir. Yəni bayağı bir turistlər falan, turist dediyim yəni Bakıdan, nə bilim digər rayonlardan falan da gələnlər var. Nəsə bu gün yoxdur amma bizim şansımızdan məncə genel olaraq çox adam olur. Amma şansımızdan bugün heç kim yoxdur. Bərəkətli olsun. İndi buna sadəcə südü töksüz. Aha. İndi burada qaymaq olur. Bu da eləcə süd. Üstsüz süd. Və üstsüz süddən nə qarısınız? Əladır. Makinemiz də böyle. İnanılmaz yuxulu olabilirim şu an dostlar. Saat 8'e qalıb. Güya saat 5'ten durub gölə gedirik. Təbii ki də gedənmərik, yəni
dura bilmədik. Axşam da gecə yatmışdıq zaten. Anca durmuşuq yəni. Biz yatanda gecə 4'e işlenmişti ha. 4'e falan işlenmişti anca yani. Ben saat 5'te durabilmezdim asla. Şimdi de biraz güneş kremi falan seçeyim. Dedik şöyle hem biraz temiz hava alarıq. Gəzərik. Bugün gün falan da yoktu yani gün batımı, gün doğumu izleyerdik dedi ama neyse olmadı. Olmadı. Bir dahaki sefere değil. Aytaç'la bir sürü sohbet, muhabbet yaptık. Bir sürü. Ona göre de birazcık geç yattık. Ama sorun değil diye düşünüyorum. Yani sonuçta bir de ben Aytaç'ı ne vaxt görəcəm. Sonraki vaxt var yani. Ona göre de sorun değil. Evet. Bu da morning sabah şey olsun rutini. Saati nemlendirici ve güneş kremi. Evet. Bu ikisine ibaret. Neyse indiyse su falan için gidelim şöyle. Gidelim. Axırçıya görə gəlib çıxa bildik. Yəni bu mənzərənin gözəlliyinə baxın. Bu hissə normalda yəni göldə su çox olanda, yəni yağış falan çox olanda göldə su daşır və şəlalə olur. O şəkillər var, onlardan da qoyaram belə görsel olaraq. Çox qəşəng görünür, yəni inanılmaz qəşəng görünür. İndi su azalıb deyə ona görə şəlalə yoxdur. Amma belə də mənzərəsi yenə də çox qəşəngdir. Atadan bindim. Ahırçı atadan bindim yani. Yatırdım yani bildiğiniz. Geldim aşırı yuxum var idi. Biraz bir saatten çok falan yattım. Ve gördüm mamam kaldırır. Gel ata binmək istəyirsənsə gel. Təzədən tecinin yuxumu qalxmışam. Ata binirəm. Ama çok böyükdü. At çok böyükdü. Üstünde de yahər qoyubdu. Yahər də çox böyükdü də bir tərim indim daha. Ama çok qəşəngiydi, bayıldım. İndi də kofemi almışam yanıma. Kitabımı almışam yanıma. Birazcık kitap terapisi eləyim. Biraz da kitap okuyayım. Sonra da gidip hazırlaşıp normal eski hayatımıza dönürük yani normal qazağa gedirik. Belə. Dostlar, artıq getmək vaxtıdır və hazırlaşmalıyam. Ona görə də biraz hafif bir makyaj edəcəm. Bu sivilcəmi falan kapatım. Mən də çox qəşəng bir kafa tatili oldu. Yəni bayıldım mən. Biz normalda əslində, yəni mən uşaqlığım burada keçib də.
Demək olar ki, hər yay bura gəlirdik, hər yay burada qalırıq falan. Nəsə bu yay qalmadıq burada. Belə. Amma belə gəlib gedirik də. Bəlkə avqustda falan gəldik, yəni. Burada olanda mən hər axşam falan yürüyüşə çıxırdım. Göyəzənə gedirdim hər axşam. Gedirdim, yürüyüş eləyirdim, gəlirdim, Göyəzəni turlayırdım. Demək olar ki, nə bilim, tez-tez gölə falan gedirdik, gəzirdik, həm belə. Amma indi də gəlmirik deyə eləyə bilmirik çox tez-tez. Amma belə gələndə də eləyirik, yəni. Gözlərimin altı da inanılmaz, bilmirəm, şiş kimi, yəni şiş deyə bildiyiniz. Niyə belədir? Yəqin ki, axşam gec yatmışam, ya az yatmışam falan deyə belədir. Ümid edirəm ki, tez bir şəkildə toparlanar. Çünki inanılmaz bərbad durur, yəni inanılmaz. Məncə bayağı qəşəng olduq. Parfüm də vuraq. Evet. Belə. Bu vlogun da sonuna gəldik dostlar. Növbəti vloglarda görüşənədək sağ olun, salamat qalın, sevgilə qalın.